Bugün Azərbaycanı Turan üzüyünün qaşı adlandıran görkəmli sərkərdə Əmir Teymurun vəfatı günüdür. O, böyük sərkərdə imperiya qurucusu kimi özünü çox tez təsdiqləyə və tanıda bilmişdi. Onun imperiyası şimalda Dərbənd keçidi, Volqa və Irtış çaylarından başlayaraq, cənubda İran körfəzinədək, şərqdə Qobi səhrasının hüdudları və Qanq çayı sahillərindən, qərbdə isə Balkan yarımadasına dək geniş bir ərazini əhatə edirdi. Çingizlilər sülaləsindən olmadığı üçün Teymur formal olaraq böyük xan titulu daşıya bilməzdi. Elə buna görə də o özünə əmir, yəni tayfa başçısı titulunu götürür. Əmir Teymur 18 fevral 1405-ci il tarixində Çinə səfərə gedərkən 69 yaşında vəfat edib və dərhal Səmərqəndə gətirilərək mədrəsədə dəfn edilib. Esteri tərəfindən Əmiri Gür məqbərəsinin açılmasından sonra Teymura aid edilən skeletin tədqiq edilməsi zamanı onun boyunun 172 sm olması aşkarlanıb. Teymurun çox güclü fiziki cəhətdən xeyli inkişaf etdiyi təsdiqlənib. Onun saçları eyni qəbilədən olan qohumları kimi açıq rəngli idi. Teymurun yaşının çox olmasına baxmayaraq, onun kəllə sümüyü və skeletində açıq nəzərə çarpan qocalıq cizgiləri yox idi. Röya İsrafilova, Hilal Media.